Hər kəsə salam, bugün Minecraft Survivor'ın 8-ci bölümdəyik. Bu bölümdə ev böyüləcəm. Buraları qəşək belə düzəldəcəm ki, qəşək görsənsin. Ancaq bu bölümdə ancaq bu ildə eləyəcəyik. Beyzə girək. Valla buradakı setləri köylülərdən aldım. Bir elması satırdı hamısı. Ona görə zümrütüm biraz azaldı. Baltan canı azdı. Mən birinci bir dənə təzə balta düzəltmək istəyirəm. Bir dənə balta düzəldim test. İndi baltaya gəyim yuxarıda büyü basım. Elmas baltaya bir dənə verimlik 4 basırıq. Büyüm bastıq, verimlik 4 büyüsü bastıq. Uşaqlar bizə malzeme lazım olduğu üçün mən buradan daşları götürürüm. Bizə əsasən bizə çoxlu pişmiş daş lazımdır. Bundan qoyun bura pişsin. Odunumuz azdı. Mən gəyim odun yığım biraz. Uşaqlar yığdım odun. Dün bu qədər yığdım. Yazan öldürüm. Bismillah, qorxdu mu? İndi gedim yatım bir dənə mən evdə tez. Uşaqlar buranın üstü qıracı yox. Bura qəşi atıda bir dənə ev düzəldərik. Bu odunlardan yığdım. İndi bizə başqa odun da lazımdır. Gelin bir de o bir odunlardan götürün. Bak bizə bu odunlardan lazımdır. Bundan mən bir iki stek falan yığım. Uşaqlar yığdı, mən iki steki keçdi. Mən indi gedim evə tərəf, başlayaq evimizi düzəltməyə. Deməli nə edəcək? Birinci mən bu itin evini sökək. İtin evini söktüm. Bunu mən bir 8 blok falan belə gətirəcəm. Ondan sonra qaldıracam, bir də belə eləyəcəm. Qaldırıb belə bağlayıb, üstündə belə bir şey eləyəcəm. İndi biz bu divarı bir dənə sökək. Buradan olsun. Birinci ayağı buradan, belə qalxaq. Uşaqlar bizdə şey yox idi, kürək yox idi. Bunu bir dənə gəyim tez büyü basım. Verimli iki bəs. Buradan bir dənə tez təmizləyək. Axırıncı da qırdıq, bunları da götürək. Uşaqlar buranı qurduq, belə oldu, skeletin qurduq. İndi bunun ayaq hissələrini belə qoyum. O belə oldu. Yaxşı oldu belə. İndi bunu mən burasını biraz belə qoyum. Sonra 1, 2, 3, bunu belə. Bu ikisi də qapı girişi olacaq. Buradan da 1, 2, üçüncü sıra qalxırsam belə. Bir də bunun üstündən ya qalsın bu. İndi bunu çatsın düzəldək bax birinci biz. Çatsa bir blok qabaqdan olacaq. Bax buradan başlayacaq. Belə. Bir, iki belə. Bir dənə buna bir dənə də belə qoyuruq. Sonra bunu bir dənə qalırıq, bir dənə də belə qoyuruq. Sonra bir, iki, iki dənə bəs. Bir dənə bunu belə qoyub. Sonra bir, iki, çox qalxdıq elə. Nəsə olsun. Bunu da belə qoyuruq. Bir dənə uzaqdan baxın. Belə bir şey oldu. İndi bu tərəfi də qaldırım. Gözlə. 1, 2. Bunu belə qoyaq. Sonra 1, 2 də bura. Uşaqlar, bəzi səhvliklər var. Onu bir dənə düzəldim mən. Düşək bir də baxaq. Necə oldu? Hə, indi oldu. Simetrik oldu indi. İndi bunun divarlarını yüksəldək biz. Divarını yüksəltdim. Belə oldu. İndi yerini qazaq. Qazdıq yerini, indi bitdi bura. İndi bunu taxtayla dolduraq tək-tək. Bura da bitdi, belə oldu. Gəlin baxın bir dənə çöldə. Qəşəy var məncə. İndi bunun divarlarında artıq şeylər var, daşlar var. Bunları qopardım. Bunların əvəzinə taxta qoyaq. Bu divar təmiz belə taxta olsun. İndi gəldik ən çətin məsələyə. Bunun çatısını düzəltmək. İndi başlayaq bunun çatısını düzəltmək. Birinci buradan malzemələri götürək. Sən niyə gəldin ha bura? Gəlib bir təzə evə baxır. Gəcəm bura çıx çinimə. Qəşək. Bunu da belə qoyduq. Bu tərəf bitdi. Neçəsə yox bu tərəfə. Qab blok bitdi. Amma qutarı da az qab. Gəl mən biraz blok kasam. Buralar bayağı biz təmizləmişik odunla kasa kasa. Bunu da qıram. Bəs. Görüm nə qədər oldu. İki steki çəkdi. Yəqin inşallah bəs eləyər. Bağsa bura əkim ki. Odun lazım onu da bura əkirəm ki. Gəlib çıxsın götürərəm. O ev bu arada çox qəşəng görsənir uzaqdan. Bayağı qəşəng görsənir. İndi buranı da biraz düzəliş verəcəm. Görün nə eləyəcəm ben. Gəldik çıxdıq buraya. Və bitdi. Bir dənə qaldı bunun. Elə bir ki bu bizə tərəf olan hissəsini düzəltmək. Bunu belə qaldıraq. Bunu buradan belə qoyaq. Belə bir şey. Nətərdi? İndi bunun içini doldururum mən. Amma maraqlı bir dənə blok lazım doldurum. Uşaqlar deməli bir dənə blok var.
Onunla cötmək istəyirəm. Onun üçün də mənə çakıl lazımdır. Bunlar biraz yığam mən. Oha. Skeletin üstünü, hörümçənin üstünü skelet olmuyor be. Ben bu blokdan deyirəm. Bu bloku cötmək üçün. Deyəsən ortasına da gül. Abi yaz. Çimento çıxacaq. Suya qoyan da ice ol, bu rəngi var. Ama mən ağ istəmirəm da. O blok bu blok olmasa da rəngi biraz fərqli olsa da yani yenə də düzəldəcəm. Bunların bərk olmaq üçün suya qoyuruq. Bir normal qumdur. Ama bunu suya qoyanda daş daşır. Sonra bundan qıracağım. Rəngi mel oxşayır hep olmur. Və bir mel qoyuram. İndi bunlar qıraq tez. İndi bunları bir dana tez götürək. Buranı indi dolduraq biz yavaş yavaş. Və belə. Qəşək oldu ama belə bir şey deyəcəm. Şuraları çatın bu tərəfi bitti. Bir dana baxın belə oldu. Necə yaxşı oldu. İndi arxa tərəfi qaldı. Gəlin buranı da doldurum. Arxa tərəfi də bitti. Səhər qaranlıq oldu ama indi işıqlandıracağım buranı. İndi şüşələri taxaq. Şüşələri taxdıq. Bunun yolunu mən belə düzəldəcəm. Bura belə yol düzəldəcəm. Sonra bura belə yol düzəldəcəm. Bir də bura belə yol düzəldəcəm ki bu qoyundan olduğu yerə gələk. Qoyunlar demişkən mən buna bir dənə çiftləşdirəyim. Bu ev yaddan çıxdı. Hə, indi buranı biz düzəltməliyik. Məncə bir tık arxaya qoyaq, bir tık. Nəhayət ki, axırda bitdi. İndi evin içinə belə bir dənə qışa dekor dəsənlər vermək istəyirəm. Buradan da giriş var. Buradan gəlirsən, buradan da giriş var. Buradan belə girsən içəri. Buradan belə bu bir sitağa girsən. Yəni bura otaq kimində, buradan da giriş var, oradan da iki girişi var. Bura indi bunlar ışıqlar pis görünür. Qəşə bura ışıq sistemi bir dənə qurum. Yəni belə oldu da, bir də bura qapı düzəldim. Qapısını da belə qoyaq. Şəmba belə oldu. Məncə qəşək oldu, bunları götürək. İçin gələn bölümlərdə doldurarıq. Bura qəşək sandıq otağı, yataq otağı falan daşıyorum bura. Burada başqa otaq kimi işlədərik. Evi düzəltdik, indi ata bir dənə tez yer düzəldik burada. Şəmba bunun da evi bitdi. Gecəm bura. İçəri indi. Buranı da belə örtək. Şəmba burada bitdi, bunları da götürək. Bir daha buradakı əkinlər yetişib. Bunları götürmək istəyirəm. İndi bunlar yetişib. Bunları bir dənə toplayın belə. Məsələn, buranı da elədi. İndi bunları iki əkək. Bu səfər ancaq saman əkəcəm ki. Yəni toxumda saman çıxsın diye. Buranı da bitirdik. İndi mən bu gətirim qoyunları bir də çiftləşdirim. Bunları götürək. Mən bir dənə gəmi qoyunları bir dənə çiftləşdirim. Gəl bura, gəl, gəl, gəl. Şey, buna da koyun bura. Şuralar video burada bitir. Sağ olun. Sağ olun.